Şimal qərbdən hərəkət edən soyuq hava kütlələrinin təsiri nəticəsində ölkə ərazisində yağıntılı, çöləklə hava şəraiti müşahidə olunur. Konkret az xəbər verir ki, bunu Milli Hidrometeorologiya Xidmətinin Hidrometeorologiya Proqnozları Bürosunun direktoru Cürşad Məmmədova deyib. O bildirib ki, küləyin maksimal sürətinin bəzi yerlərdə 27-32 metr/saniyəyədək çatacağı gözlənir. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-8 dərəcə aşağı enəcək. Qeyd edilib ki, Bakıdadə və Abşeron yarımadasında yağıntılı hava şəraiti dekabrın 18-isi səhərədək davam edəcək. Bəzi yerlərdə intensiv olacağı 17-ci -si gecəyə doğru 17-sindən 18-inə keçən gecə və səhər saatlarında bəzi şəhər ətrafı ərazilərdə yağışın səru qaraya keçəcəyi ehtimal olunur. Bəzi yerlərdə qar yağacaq. Ayıra yerlərdə əsasən Naxtəvan müxtəlif respublikası, Qaraqay və şərqi Zəngəzur bölgəsində Balakan şəki Quba-Xatmaz, Lənkəran-Astara zonasında yağıntıların intensiv olacağı ehtimal olunur. 18-i gündüz saatlarından Bakıda və Abşoran yarımadasında və bölgələrdə hava şəraitinin nisbətən sabitləşəcəyi gözlənir. Dekabrın 19-u və 20-si ölkə ərazisində havanın mülayim, əsasən yağmursuz keçəcəyi proqnozlaşdırılır. Mülayim cənubşərq küləkləri üstünlük təşkil edəcək.